Değerli Telenor Mutabakat izleyicileri, bizi Facebook ve YouTube üzerinden izleyen tamaşaçılarımız, izleyicilerimiz, bugün sentyabr ayının 14-ü haftanın bazar ertesi günüdür. Mən aparıcınız Sevinç Telmanqızı ile daha bir canlı debat verilişində qarşınızdayıq. Değerli tamaşaçılar, sayı itibariyle 3-cü verilişimizdir ve bu verilişdə biz bir adından da göründüyü bir debat formatında bir veriliş hazırlayırıq. Yəni, eks fikirlerin Azərbaycan cəmiyyətinin problemlərinə, ölkədə gedən proseslərə baxışını sizlərə sərgiləyəcəyik. Nəyə görə? Çünki Azərbaycanda son vaxtlar maraqlı proseslər cərəyan edir. Azərbaycan hökuməti, cəmiyyətin, müxalifətçilərin fikirlərini, etirazlarını nəzərə almağa çalışır. Bu və yaxud digər sahələrdə islahatlar edilir. İqtidar müxalifət dialoqu çərçivəsində addımlar atılır, partiyalar qeydiyyata alınır, kompensasiyalar ödənilir və s. və yaxud bütün bunlar iqtidar müxalifət arasındakı münasibətlərin düzəlməsinə gətirib çıxara bilərmi, yeni mərhələ sayıla bilərmi? Və təbii ki, Qarabağ mövzusu hər zaman olduğu kimi bizim üçün prioritet olan bir mövzu və bu mövzu istiqamətində Qarabağ məsələsində son durum nə yerdədir, insanlarımız və təbii ekspertlərimiz bu barədə nə düşünür, yeni mərhələyə qədəm qoymuşuq mu, artıq bir hərəkətlənmə və döyüşlərin, hərbi döyüşlərin başlanması istiqamətində qərarın verilmə anıdır mı? Bütün bunları yaxın dəqiqələr ərzində qonaqlarımızla müzakirə edəcəyik. Tanınmış ekspert, Mətbuat Şurasının üzvü Azər Həsrət və AK Partiyanın sədr mavini Əhəd Məmmədli ilə həm bu mövzuları, həm də təbii ki sizin suallarınızı müzakirə etməyə çalışacağıq. Ekranlarınıza yaxın oturun lütfən. Verilişimizi bəyənin, paylaşın və öz suallarınızı da yazın ki, daha çox tamaşaçımız bu verilişi izləyib yaya bilsin. Hoş geldiniz beyler. Hoş geldiniz. Hoş gördük. Geldiğiniz için. Ve ben tabii öncelikle başlamak istedim bu iktidar müxalifət münasibetlerindeki yumuşalma meselesinden. Son aylarda görünen odur ki, aslında bugüne kadar Azerbaycan cemiyetinde daha çok seslenen mevzular bir hülle olunur. Yani, belə deyik, korrupsiyoner memurlar ifşa olunur, həbs olunur, karantin qaydalarını pozanlara kadar siyasi kimliyindən, statusundan və nüfuzundan asılı olmayaraq hər kəs cəzalandırılır. Müxalifət partiyaları qeydiyyata alınır, kompensasiyası olan ödənilir və s. və yaxud. Kənardan görünən mənzərə pozitiv mənzərədir. Sanki artıq bir ortaq yol tapmışıq kimi, iqtidarlı, müxalifətli, cəmiyyətli. Bu mənzərə sizcə göründüyü kimidirmi və razılaşırsınızmı, yoxsa bunun arxasında həll olunmamış problemlər çoxmu qalıb Azər bəy? Öncə ondan başlayaq. Təşəkkür edirəm. Hər halda xeyli müddətdir ki, efirdə görünmürəm. Ona görə bütün tamaşaçıları salamlayıram. Sizə də təşəkkür edirəm bu şəraiti yaratdığınıza görə. Əlbəttə ki, baş verən prosesləri çox yaxından izləyirəm və marağındayam ki, əslinə qalanda bu yumuşalma davam edəsin. Yəni, iqtidar müxalifət, xüsusən də o radikal kəsimlə hansısa bir formada dil tapılsın, insanların o əsəbi haradasa boşalsın. Yəni, bu bizim Azərbaycanın faydasına olacaq bir şeydir. Xüsusən də cəbhə bölgəsində baş verən hadisələrin işığında mən düşünürəm ki, bu cür yaxınlaşma bizim faydamızadır. Göründüyü kimidirmi? Əlbəttə ki, üst qatda göründüyü kimidir. Prezidentin iradəsidir. Prezident administrasiyası bu proseslərdə çox fəal şəkildə iştirak edir. Müvafiq şöbələr vasitəsilə, müvafiq köməkçilər vasitəsilə prezident özü iştirak edir. Hətta müxalifət partiyalarının qeydə alınmasından sonra cənab prezidentin təbrik göndərməsi, yəni bu vaxta kimi görülməmiş bir şey idi. Ondan sonra siz qeyd elədiniz, tutaq ki, bir müxalifət liderinə kompensasiyanın ödənilməsi. Bunlar yaxşı hallardır, amma anlaşılan odur ki, bu yumşalmanı həzm etmək istəməyən qüvvələr ayaqdadır. Yəni onlar istəmir ki, bu cür davam etsin. Belə davam edəcəyi təqdirdə prezidentin mövqələri möhkəmlənəcək, Azərbaycanda vətəndaş razılaşması, anlaşması möhkəmlənəcək və təbiidir ki, o qüvvələr, kənar qüvvələr istədiklərinə nail ola bilməyəcəklər. Çünki onlara həmişə nə lazımdır? Bulanıq su lazımdır ki, balıq tutsunlar. O baxımdan problemlər qalır nisbətən aşağı səviyyədə. Məsələn, bəzən olur ki, rayonlarda hansısa müxalifətçini yerli, yəni səviyyəli tutaq ki, müxalifət liderini polisə dəvət edib danışdırırlar. Heç bir zərurət olmadan. Yəni, niyə bunu edirsiniz ki? Burada prezident əl uzadır müxalifətə. Masa arxasına dəvət edir, diyalog qurur. Siz tutaq ki, hansı sarayında götürüb müxalifət liderini polisə dəvət edib izahatını alırsınız. Niyə? Nə baş verir? Miting yox, etiraz yox. Adamların yəni belə küçəyə çıxdığı, ortalığı qarışdırdığı yox. Bu bir yerə bir polis rəisi gəlib, o bununla tanış olmaq istəyirmiş. Xeyirdimi? Sən polissən, sənin get cinayətkar tutkina. İctimai asayişi sən gözləyinə. Sənin nə işin var ki, müxalifətçini dəvət edib danışdırırsan? Yəni, belə hallar baş verir. Ondan savayı, iş adamları ilə bağlı problemlər qalır. Vətəndaş sülhünə çox ciddi zərbədir. Yəni,
xərac alanlar var da rayon yerlərində. Konkret iş adamlarına ki, ayda bu qədər verəcəksən, ildə bu qədər verəcəksən, ayrı-ayrı xidmətlərin nümayəndələri özü də bu problemin həllini gözləyir. Yəni, məsələ sadəcə yuxarı səviyyədə müxalifət liderlərini, partiyalarını qəbul edib, onlarla danışıb, anlaşmaqla bitmir. Həm də aşağılar prezidentin yuxarıdakı iradəsinə uyğun davranmağı öyrənməlidirlər. Ona görə mən düşünürəm ki, bizim kimi insanların vəzifəsi bu durumu hamıya izah etməkdir. Atılan yaxşı addımları təqdir etmək, izah etmək, eyni zamanda aşağıdakı o problemləri də dilə gətirib cənab prezidenti xəbərdar etməkdir. Bilirsiniz ki, cənab prezident dəfələrlə qeyd edib ki, siz jurnalistlər problemlər haqqında danışın, çünki məmurlar məni aldadırlar. Hələ də onu aldatmağa davam edən məmurlar qalır. Əhəd bəy, siz necə düşünürsünüz? Oponentiniz hesab edir ki, yumuşalmanı həzm etmək istəməyən qüvvələr var və bunun nümunələrini, örnəklərini verdi ki, yəni proses gedir, prosesə badalaq vurmağa çalışan insanlar var hələ də. Amma dediyi kimi ki, yəni elə sizin də partiyanız başda olmaqla qeydiyyata alınan partiyalar var, onu mən deyirəm ki, yəni bu isə ümumi prosesin əhvalın ölkədə dəyişdiyini göstərirmi sizcə? Bilirsiniz, Sevinç xanım, siyasi üst səviyyədə, çevrədə görünən belə deyək, məqamlar var. Təbii ki, əvvəlki kimi deyir, yəni biz partiya, məsələn, bizim partiya qeydiyyatdan keçmiş partiyaydı, amma biz adi qurultaydan sonra ad məsələsini rejissor qeydiyyatından keçirə bilmirdik. Yəni, 4 il mən Ədliyyə Nazirliyini, o, daha nə qədər, işte, hər dəfə bir bəhanə və s. Amma yaxşı oldu ki, son bir ildə yəni, bu məsələlər artıq çözülməyə başladı bizim partiyanın. Adı dəyişildi, yəni qeydiyyat reisi qeydiyyatdan keçdi, digər partiyalar qeydiyyata alındı. Bu artıq prezident köməkçisi ilə görüşlər oldu və əksər müxalif partiyalar burada iştirak edir. Təbii ki, bunlar müsbət hallardır. Belə deyək, o illərdir bu və durmuş vəziyyətdən bir tərpəniş idi. Amma təəssüf olsun ki, neqativ hallar da var və davam edir. Məsəl üçün, müxalif partiya funksionerlərinin həbs edilməsi, məsəl üçün, adam təzə həbsxanadan çıxıb yenidən həbs edilir, məsəl üçün, müxtəlif adlardan və s. və ilahə. Bu, təbii ki, xoşa gəlməz bir hallardır. Yəni, adlar var və s. və ilahə, siyasi məhbus problemi var Azərbaycanda, bilirsiniz bu Azərbaycana negativdir. Biz ümid edirik ki, artıq əf müraciətləri olub, biz ümid edirik ki, bu daha geniş formada olacaq və siyasi məhbus problemi heç olmasa bir qism məsələsi həll ediləcək. Çünki bunlar hamısı Azərbaycana lazım olmayan məsələlərdir. Bəli, bu, biz bu, belə deyək, bu problemləri gördük. Bu belə deyək, üst səviyyədə elə bir iradə var, amma alt səviyyədə və digər səviyyələrdə, üst səviyyənin biraz alt səviyyəsində bu biz maneçiləri gördük və son parlament seçkilərində bunu göstərə bilərdik. O biabırçılarlar, o köhnə deputatların özünə buraxan parlament 70-80% təzədən ora edilməsi, onda ya sual çıxdı, sən niyə özünü buraxırdın, təzədən o adamlar niyə təyin edilirdi parlamentdə? Biz bunları gördük. Biz icra hakimiyyətlərinin öz başında, hələ də polisdə, yəni ki, o bölmə idarə səviyyəsində hələ də köhnə metodan işləndirilməsini gördük. Məsəl üçün, bu yaxınlarda orduda bu məlum bu olay oldu. Belə deyək, erməni diversadını belə deyək, yaxalayanlar işdən çıxardı. Birinci, niyə işdən çıxarırlar? İkinci, niyə bunu siz yayırsınız? Yəni, bu nəyə lazım? Biz milli ordu bizim üçün həssas məsələdir. Biz həmişə milli ordu məsələsidir. Amma bu niyə oldu? Yəni, cəza verə bilərdi. Amma nə ehtiyac var? Və yaxud sonra bir məsələ ortaya çıxdı ki, bizdə belə deyək, orduda maaş qalxanda təqaüddə olan belə deyək, zabitlər də, gizirlər də və yaxud ehtiyyatda olanlar da paralel maaşı qalxırdı. Amma indi təzə bir təklif irəlisi oldu ki, bu maaş qalxmaların bu təqaüddə olanlar və ehtiyyatda olan zabitlərə aid olmasın. Və bizə şəxsən şikayətlər gəlir, niyə belə edilir, həqiqətən nəyə lazım idi bu məsələ və yaxud bu gömrük məsələsi, məlum 300 manat məsələsi, endirilir məsələ, taksi məsələləri, yəni durmayan yerdə hələ bir kimlərsə maraqlılar ki, olsa gərgin vəziyyəti bəli daha gərginləşmək, qarşı durma eləməsi və bunu da biz bu müxalifətdə görmək, bu hakimiyyətdə görürük. Məlum, yəni bu prezident də çıxışlar edib, yəni xarici işlər prezident durdu dedi ki, səfirliklərdə, Azərbaycan səfirliklərində, məsəl üçün, digər xarici kəşfiyyətlər işləyənlər var. Yəni biz bu, yəni ki, bu hamısı prezident tərəfindən artıq səslənir bizim illərdir dediyimiz, biz illərdir deyirdik ki, bu tayfabazlıq ölkəni baş alıb gedib hakimiyyəti, sonra videolar çıxır, öz toylarına bir-birinə tayfa
bizim tayfa, sizin tayfa, bu hara gedir? Bu, baxın, Azərbaycan çox balaca ölkədir, olsa həssas ölkədir. Yəni, Azərbaycan mono bir ölkədir ki, Yaponiya kimi, Ermənistan kimi rahat olar. Bizdə düzdür, üstünlük türklərin də olsa, amma digər millətlər də var. Bizdə, məsələn, Türkiyədə və İranda kimi bir üstün məhzəb yoxdur. Düzdür, bizdə üstün məhzəb şəri də salınsa, kifayət qədər, yəni sünnilər də var. Hər baxımdan, bizdə regionçuluq məsələsi, hər baxımdan qaşıyırlar. Bu ölkədə, hər kimləsə maraqlı ki, regionu regiona qarşı qoysun. Nə bilim, biri deyir ki, Azərbaycanın 1 milyonu qərbi Azərbaycanlılar. Nə ehtiyac var bu söz demək? Niyə siz digər regionları qıcıqlandırırsınız? Biri deyir ki, yox, 1 milyon talış var Azərbaycanda. Biri deyir ki, yox, məsələn, yarım milyon ləzgi var. Nə ehtiyac var? Biri deyir, Tanrı Türkü qorusun, Türkün baş, Türkdən başqa dostu yoxdur. Nə, bu, nə ehtiyac var? Bu qıcıqlandıracaq, həb ki, mövzular ortalığa. Ölkə zaten gərginidir, pandemiyadır. Birisi bu gərginlik davam edir və mən də ümid edirəm ki, bu üç yapıda bu məsələlər həll ediləcək və o hakimiyyətin içindən bu həll edilməli. Çünki bilirsiniz, yəni ki, bu, çünki administrativ resurslar hakimiyyətin əlindədir. Dediyi oponentinizin maraqlı məqam var. Əslində, bir çox məsələlərdə təkcə hakimiyyətin, yəni bütün rıçaqlar hakimiyyətin əlində olduğu üçün həll etməli olan qurumda təbii ki, hakimiyyətdədir deyir. Amma sizcə bu yumşalmaları həzm edə bilməyən qüvvələr təkcə hakimiyyətdədirlərmi? Məsələn, müxalifətdə olan kəsimdə bu meyilləri hiss edirsinizmi? Yəni, orada daha çox hər şeyin pozitiv olması yönündə mi addımlar atılır, açıqlamalar verir? Yoxsa sanki o, belə deyik də, o bişmiş aşağı soyuq su qatmaq istəyənlərin də olduğu görünür. Var mı müxalifətlər, qüvvələr? Əslində qalanda hakimiyyət və müxalifətin, hakimiyyətin içində müəyyən qüvvələrlə müxalifətin sinxron davranışını müşahidə edir. Bu həmişə olub. Həmrəydilər. İndi deyil bu. Mənim yazılarımı davamlı yaxından izləyənlər olubsa çıxışlarımı, onlar görəcəklər ki, mən həmişə demişəm ki, Prezident İlham Əliyevi heç bir qarşılıqsız, ürəkdən dəstəkləyən adamlara hücum iki cəbhədən gəlir. Bir müxalifətdən, bir də hakimiyyətin içindəki qruplardan. İndi də elə qalır. İndi də elə adamlar var. Yəni, bax, siz fikir verdinizsə, bu seçkidən sonraki dövrdə, xüsusən də prezidentə həqiqətən də sadiq olan adamların əksəriyyəti bu və ya digər şəkildə sıxışdırılıb ortadan çıxarıldı. İndi sual olunur ki, bunu kim istəyər? Prezident istəməz təbii. Niyə? Çünki bu adamlar onu dəstəkləyirlər. Bəs kim istəyər? Deməli, prezidentin əlinin zəifləməsini istəyənlər. Bunlar kimdir? Birinci təbii ki, müxalifətdədir. Yəni, onlar istəyir ki, İlham Əliyev zəifləsin ki, bunlar ona güc gələ bilsinlər. Bu bir tərəfdən. İkinci bir tərəfdən isə hakimiyyətin içindəki qüvvələrdir. Bunlar İlham Əliyevin asılı və zəif vəziyyətdə olmasında maraqlıdırlar. Yəni, biz olmasaq sən batarsan, biz olmasaq sən hakimiyyətdə qala bilməzsən mesajı verənlərdir. Bax, bu Ramiz Mehdiyev olayı da elə o qəbildəndir. Mən illər öncə bu şeyləri deyirdim. Yazırdım, çıxışlarımda qeyd edirdim və təəssüflər olsun ki, eşidilmirdik. Nəzərə alan yox idi. İndi elə bir vəziyyətə gəlmişik ki, İlham Əliyev qoyub qarşısına hər şeyi, bir-bir özü baxır bütün məsələlərə və adamlardan tutmuş qurumlara qədər, istər müxalifət, istər iqtidar. Yəni, İlham Əliyev mahiyyətcə bütün xalqı qucaqlayır. O demir ki, bunlar müxalifətdir, kənarda qalsın, bunlar iqtidardır bizim. Ondan savayı, yeni Azərbaycan partiyası ilə bağlı da müəyyən proses gedir. Bilirsiniz ki, YAP İlham Əliyevi diskreditasiya edən ən böyük siyasi qüvvədir. İlham Əliyevin bu saat əl ayağına dolaşan bir nömrəli təşkilat odur, müxalifətdir. Ona görə ki, bütün korrupsiyonerlər oradan çıxır. Xalqı narazı salanların hamısı oradan çıxır. Siz fikir verin ki, bax, istənilən rayona gedin, yapın quzğunları oturub cəmaatın başının üstündə. Mən məsələn uzara yetmində Xaçmaz, öz rayonum. Şəmsəddin Xanbabayev Xaçmazın icra başçısıydı. Bir il öncə prezident onu işdən çıxardı. Yerinə gənc, yəni yeni islahatçı bir kadr qoyub. İndi təsəvvür edin ki, Şəmsəddin Xanbabayev icra başçılığından çıxıb, yeni Azərbaycan partiyasının Xaçmaz rayon təşkilatının sədirliyində qalıb. Adamın imici başdan ayağa neqativdir. Adı gələndə belə hamı deyir ki, sən Allah uzaq elə onu. Bu adam niyə qalır orada? Prezidentin məqsədi nə idi? Bu köhnəni götürüb, yerinə yenini qoyub, yeni bir səhifə açıb, yeni mərhələ başlatmaq. Yəni, vətəndaşda inam yaratmaq ki, bax, mənim vətəndaşım, mən bu korrupsiyonu yer, yaxud köhnə, yaxud sizin bəyənmədiyiniz adamla üzülüşürəm,
yeni adam qoyuram, yeni sayfa açıram. Xahiş edirəm, siz də etimad göstərin. Ölkənin, tutaq ki, o bölgəsinin problemlərini həll edin. Bu dəqiqə, Xaçmazın, kimi dindirirsiniz, dindirin. Zəng eləyin, soruşun, tanışınız var. Kimə desən, deyək, Xaçmazın yiyəsi Şəmsəddin Xan Babayevdir. Sizcə burada islahat mümkündürmü? Deyil. Adam, yəni yapışıb oradan yapın sədirliyinə. Niyə qoyursan? Antislahatdır başlayan. Əlbəttə, üstə gəl də, sən Xaçmazlı deyilsin. Bu da cəmaatda qıcıq doğurur. İndi dostumuz dedi yani. Bilirsiniz niyə qıcıq doğurur? Baram, başa düşdük. Yəni Yeni Azərbaycan Partiyasının doğrudan Xaçmazlı bir layiqli nümayəndəsi yoxdur ki, ona sədir olsun orada, rayon təşkilatına. Niyə kənardan gəlməlidir bu adam? Bu niyə qalıb orada? Ona görə ki, icra başçısı olaraq çapıb talayıb, əlində rıçaqlar var, təhsil imkanları var, pul gələn mənbələr var. Onları əldən buraxmaq istəmir. İlham Əliyevə ən böyük zərbəni bu tiplər vurur. Bu cür adamlar, onlar da bircə Xaçmazda deyil. Bütün rayonlarda var, hətta prezidentin lap yaxınlığında da var. Seçkini sabotaj eləyən də onlar oldu. İndi Əhəd bəy deyir, mən onu seçki günlərində də demişdim. Burada da demişdim. Konkret olaraq sizdə də demişdim. Yəni seçki, hətta səs vermədən öncə də dəfələrlə Əli Əhmədovu yapın icra katibi. Yəni bu adam rəsmən parlamentin buraxılmasından sonra parlament məsələsini sabotaj elədi. Neynədi? Tutaq ki, bizim kimi adamların yerinə gətirib elə adamları qoyublar ki, Ermənistan hücum eləyir Tovuzdan, ad çəkən deyiləm, çəkmək istəmirəm sən. Tovuzdan hücum eləyir, mənim yerimdə, parlament köşüsündə oturan adamın səsi çıxmır. Heç olmasa Allah evini tiksin, bir dənə bəyanat ver də. Heç olmasa de ki, prezidenti dəstəkləyirəm də. Heç olmasa de ki, ordumuzu dəstəkləyirəm, bunu da eləmir. Pandemiyadır. Sizcə niyə eləmir? Qabında yoxdur. Təkcə odur bu məsələ, yoxsa özünü dilə dişə salmaq istəmir? Yox, niyə? Bax, məsələn, bir deputat durub desə ki, ordumuzun arxasındayıq, əskərimizin arxasındayıq, bizə silah verin, gedib döyüşmək istəyirik. Bunu vətəndaş nə deyəcək? Bunu bəyəm dilə dişə düşəcək o. Özünü demək istəyirəm, yenidən xatırladacaq, saxtası yolun seçilməsini. Mən şəxsən həmişə demişəm ki, hətta saxta yolla belə seçilib parlamentdə oturanlar doğrudan da vətənə, millətə, dövlətə xidmət eləsə, şəxsən mən olanın o saxtakarlığını unutmağa hazıram. Kim olur olsun. Və bu adamlar bunu anlayacaq adamlar da deyil. Problem ondadır. Ona görə də susurlar, prezident bu boyda işlər aparır, bu adamların səsi çıxmır. Maraqlı məqam odur ki, Əhəd bəy, yəni söhbət o sabotajçılarla yanaşı, bəyin dediyi kimi, Azər bəyin dediyi kimi ki, yəni müxalifətin içindəki bir qrupla, hakimiyyətin içindəki bir qrup sanki belə həmahəngdirlər bir-birilə bu islahatlara olan münasibətlər. Sizinlə görüşdən bir efir öncə biz Adil Qeybulla ilə danışırdıq efirdə, Tofiq Yaqublunun durumu ilə bağlı. Çox maraqlı bir tezis dedi ki, bir qrup insan var, üsyan püskürdü az öncə, az qalırdı belə, hətta hirsindən ağlasın ki, yəni bəzi insanlar istəyirlər ki, yəni söhbət müxalifətdəki qüvvələrdən gedir, xaricdə yayım göstərilən. Tofiq bəy aclığı davam etdirsin və ölsün. Yəni sanki onun üzərində də bir dividend əldə eləsinlər, spekulyasiya etsinlər. Burada adamı müalicə edirlər. Adama belə deyək ki, aclıq aksiyası davam etdirdiyi müddətdə bir də tibbi müdaxilə olunur ki, bir səhhəti normal dursun. Həmin insanlar əksinə o müalicə edənlərə qarşı hücum eləyirlər ki, siz onu niyə müalicə edirsiniz? Yəni bu da əslində ümumi prosesi, yəni elə iqtidar daxilindəki o sabotajçılar nəyin mövqe deyil mi sizcə? Bilirsiniz, bu 5-ci kolon ifadəsini prezident özü istifadə eləmişdi. Yəni bu səfirliklərə aid və bu müxalifətə aid eləmişdi. Amma baxın Sevinç xanım, bu yaxınlarda biz sizdə bu məşhur mitinqdən sonra bir neçə müxalifətçilər həbs edildi. Müxalif funksiya. Qarabağ funksionerlər. Bəli, orada məsəl üçün vətən xainliyi ilə və s. Amma bu yaxınlarda məsələn funksionerlərindən biri Məmməd İbrahim azad edilib. Azad edilmədi, amma iki maddə vətən xainliyi maddəsi götürüldü. Yəni ki, nə demək istəyirəm Sevinç xanım? 5-ci kolon var, aydın məsələdir. Bunun təbii ki, bunun öz hakimiyyət qolu da var, media qolu da var, müxalifət qolu da var, bu aydın məsələdir. Amma bunun mərkəzi, bunun döyüntüsü, bunun ürəyi hakimiyyətdir. Bax, mən sizə bir fikir, bu yaxınlarda Rıza Talıbovan, səfərimin İnstagram səhifəsində bir statusu çıxdı ki, hə, amma təqzib eləmədi ki, Sevinç xanım, silmək ödəməkdi ki, yəni mən yazmışam da bunu. İki gün saxladı, mesajını verdi, törtökünlər dedi, bizimdir ki, öyrəyimizin törtökünlər. Ədə onu deyəndə törtökünlər deyəndə müxalifəti nəzərdə tutmur biz olan törtökünlər, nəzərdə körək yeməm ki. O, yeni hakimiyyətdə qurulan yeni siyasi konfigurasiyayı nəzərdə tutdu, yeni nazirləri nəzərdə tutdu, yeni digər, belə deyək, hakimiyyətdə olan insanların nəzərdə tutdu. İki gün saxladı, təqzib eləmədi. Sonra silindi.
general mayordu işləyir məsəl üçün. Bir ona gözün üstündə qaşın olan deyən var. Kürəkən, Ramiz Misiyonun kürəkəni İlham Əliyev. 15 sutqalıq biz oralarda çox olmuyor. Yaxın bir oralarda geçsinlər. Oralara istəyirəm. Orada da Kürdəxanaya marşrutlar düşsün. Gedib oraları da görsünlər. Neyədi başladı hədələməyə? Belə eləyərəm, elə eləyərəm. Fikir verin. Təfəkkür. Bu adam Xaçmazın səfərimizdə o necə deputatı olur? Ya, iki dəfə. Orada da deputat olanda da o necə silahlı dəstələrlə, necə orada, belə deyək, qoçuluq eləyib, hamı bilir. Bütün Xaçmaz onu bilir. Yəni ki, orada belə 15 sut qaldı, belə çıxıb ağlaya-ağlaya belə hədə qorxu gəlir. Bunların təfəkkürü odur, Sevinç xanım. Bunlar bu vəziyyətdə belə hədə qorxu gəlir. Biri deyir, törtöküntülərsiz sizi cəzalandıracaq. O birisi belə Ramiz Meçin məhkəmələ hədə qorxu gəlir, mesajlar verir. Məsəl üçün, bilirsiniz, hamısı hədə qorxu gəlir. Mən şantaj edir, belə eləyərəm, elə eləyərəm, məni məcbur eləmir. Amma indiyə qədər Elmlər Akademiyasının rəhbəri. Elmlər Akademiyası çox ciddi bir vəziyyət. Heç kəs deməsin ki, boş şeydir, boş şeydir. Adam Azərbaycan alimlərinin rəsmin rəhbəridir. Adam hədə qorxu gələ-gələ Çevremli Təhlükəsizlik Komitəsində də qalır adam. Şurasında qalır. Çıxarıldı. Komissiyasında çıxdı, Təhlükəsizlik Şurasında çıxdı. Elmlər Akademiyasında qalır. Niyə? Niyə indiyə qədər adam azad edilmir vəzifəsində? Adam ağıl verir hamıya, nə bilim, media belə 30 ildir bu ölkənin 25 ildir defakto ikinci adamıydınız da. Niyə bugünə qoydunuz? Niyə bugünə qoydunuz müxalifəti, medianı? Siz yap düzdür Azərbaycan. Yap güya, yap yapın bu saat vəziyyəti. Müxalif partiyaların heç bir fərqi yoxdur. Güya yapın qərargahlarına gedin. Onsuz 2-3 mərtəbəli qərargahlar hər yerə tikib. Orada adam var, Sevinç xanım. Baxın, mən elə onu soruşmaq istəyirəm. Niyə adekvat oponentiniz də deyir ki, məsələn, adekvat, yəni cəzalar var, görürük. Yəni icra başçı cəzalandırılır, kameralarla filanlarla indi hər şeyi xalqa cəmiyyətə göstərirlər. İndi məlum o karantin zamanı keçirilən o akademik toyun da nəticələrini biz gördük, cəzalandırılanlar oldu filan oldu. Amma eyni zamanda bir başqaldırma da özünü göstərir. Ramiz Mehsevin timsalında məsəl üçün 4 dənə müraciət edib, arda-arda hər kəsə barmaq silkəliyib, kürəkəndə çıxıb hayına barmaq silkəliyib, cəzalandıracam deyib, məhkəmə deməyib, cəzalandıracam deyib. Yəni bütün bunlar ümumi işdə baxırsan ki, siz demişkən az öncə bir proses gedir, müsbətə doğru bir islahat addımı atılır. Amma burada belə deyək, ümumi prosesə kölgə salmaq istəyən, bu işi gözdən salmaq istəyənlər var. Onlar niyə adekvat şəkildə cəzalandırılmır? Məsələn, niyə Ramiz Mehdiyev cəzalandırılmayıb məsələn bu günə qədər? Deyim, onların sayı o qədər çoxdur ki, Ramiz Mehdiyev onun görünən üzdə olan hissəsidir. Bunlar hər kənddə var. Ölkənin hər kəndində onlardan siz tapa bilərsiniz. Hər rayonda var. Və müxtəlif dövlət strukturlarında var. Yəni bu bir deyil, üç deyil, beş deyil ki, hamısını birdən toplayasan, yenidən başlayasan. Mümkün deyil. Ona görə də cənab prezident bunlara əslinə qalanda son illərdə şans verir. Çağırışları ilə şans verir ki, bu vaxta kimi nə eləmişsiniz, eləmişsiniz? Yeni şəraitə uyğunlaşın. İslahatlar axı birdən-birə başlamadı. Təbii ki. Davamlı şəkildə anonslar verildi. Biz bunu edəcəyik, buna gedəcəyik. Kadr islahatı bir yandan, iqtisadi islahatlar bir yandan, parlament islahatı. Yəni bunun anonsları verildikcə cənab prezident onlara əslində mesaj ötürürdü ki, öz adamlarına. Hələ müxalifəti, xalqı bir yana qoyaq. Öz partiyasının üzvləri, öz hakimiyyətinin nümayəndələrinə ki, yəni bax mən belə bir kurs tutmuşam. Siz buna uyğunlaşmağa çalışın. Amma bu adamlar neynədilər? Bunlar əksinə köhnə qaydada davam elədilər. Mən bir dənə də misal çəkim də, yəni bunu da dəfələrlə demişəm, yazılarımda da asan xidmət. Düzdürmü? Nə qədər razıyıq hamımız ölkədə? İllərdir fəaliyyət göstərir, hamı razıdır. Amma asan xidmətlə paralel, bax bu Ramiz Mehdiyev təfəkkürü də ayaqdaydı. Yəni problem ondadır. Yəni prezident bu xətti tutub gedirdi, asan xidmət xəttini. Bu yanda da bu Ramiz Mehdiyev təfəkkürü onu baltalamaqla məşğul idi. İndi ona görə də bugün siz dediyiniz kimi 3, 5, 10, 15 adamı tutmaqla məsələ həll olunmur. Biz də nə deyirik? Biz deyirik ki, bu mərhələdə səmimi müxalifət, səmimi, yəni həqiqətən Azərbaycanda münasibətlərin düzəlməsini, insanların rifah halının yüksəlməsini, doğrudan da sabit bir dövlətçilik xəttimizin olmasını istəyən səmimi müxalifət prosesdə prezidentə köməkçi olmalıdır. Niyə olmalıdır? Ona görə ki, onun əslində bir nömrəli köməkçisi Yeni Azərbaycan Partiyası olmalıdır. Amma bunların etibarı yoxdur. Bir yerdən alırsan, başqa yerə qoyursan, gedir orada da sökür. Dağıdır. Rüşvət alır, incidir cəmaatı. Ona görə də bu saat prezidentə ən çox kömək edə biləcək adamlar daha çox həqiqi, səmimi müxalifətdə olanlar ola bilər.
Bu adamlar sadece demirəm iddialarından əl çəksinlər, təbii çəkməsinlər. Siyasi müxalifətçilik nə deməkdir? Amma elə proseslər var ki, orada kömək etmək lazımdır. Bizim də, məsələn, mən özüm kimi insanları nəzərdə tuturam. Yəni, bizim partiya mənsubiyyətimiz yoxdur, sərbəst insanlarıq, müstəqil mövqeyimiz var, seçimi özümüz edirik, yəni bizi kimsə məcbur etmir kimisə seçməyə. Bizim kimi insanlar da, vətəndaşların içində olanda, cəmiyyət içində olanda bunları izah etməlidir. Yəni, biz izah etməliyik ki, bax, prezident hansısa bir kənddə, rayonda su quyusu vurmaq üçün pul ayırır, yaxud yol çəkmək üçün pul ayırır, nə baş verir? Cənab prezident təbii ki, tək-tək gedib su quyularını gəzmir ki, harada quyu vuruldu, su hara axıdıldı, yaxud yol haradan çəkildi. Açılışa gedir, tutaq ki, bir yerdə açılışdan çıxır gəlir. Amma hamısını metrə-metrə ölçmür ki orada. Bəli. Tutaq ki, adama verirlər pulu ki, sən bu filan yerdə yol çəkəcəksən. Yolun qırağından bir 50 cm kəsir. Asfaltın qırağı. Bu nə deməkdir bilirsiniz? Kilometrlərlə ölçəndə hara vurub çıxır. Yaxud su quyusu. Bəli. Bizim Dədəli kəndində mən bu yaxınlarda videosunu da çəkib qoymuşam. Prezident pul ayırıb, suvarma suyu üçün. Haradasa 250-300 min manat pul. Gətiriblər kənddə suyu bilirsiniz hara vurublar. Kəndin lap ayağında çayın qırağına. Və bu gecə gündüz o su çıxıb yerin altından, özü də içməli sudur. Axır çaya gedir. Niyə bunu eləyiblərmiş? Öyrənmişik ki, orada Şəmsəddin Xanova icra başçısı olanda orada o torpağı kiməsə hədiyyə eləyib. Bakıdan kimdirsə deyirlər. Biz də tanımırıq. Suyu da ora vurub ki, adam özü üçün şəxsi təsərrüfatında sudan istifadə. Təsəvvür edirsiniz, bütün bir kəndə olacaq suyu aparıb kiməsə hədiyyə edir adam. Bu təfəkkürdə adamlar qaldıqca prezidentin problemləri də qalacaq. Ona görə mən deyirəm ki, səmimi müxalifətçilər, bizim kimi insanlar bu məsələləri davamlı şəkildə gündəmdə tutmalıyıq. Kim harada nə gördü, açıqlasın, çəksin, göstərsin. Prezident gördükcə onların hamısının cəzasını verəcək. Biz davam edəcəyik. Mən dəyərli tamaşaçılarımızdan bir daha xahiş edirəm ki, elə bu andaca verilişimizi bəyənməyiblərsə bəyənsinlər, paylaşsınlar lütfən. Çox maraqlı bir debat gedir. Ölkədəki problemlərə fərqli fikir baxışları var qonaqlarımızın arasında və onlar məsələyə, bizim qaldırdığımız məsələyə, sizi maraqlandıran məsələlərə öz arqumentlərini səsləndirirlər. Lütfən paylaşın verilişimizi ki, daha çox tamaşaçı onu izləyə bilsin. Əhəd bəy, abonentiniz deyir ki, bu məsələdə yapçılara artıq güvən yoxdur. Yəni, hökumət, İlham Əliyev, gecdə olsa onu anladı hökumət ki, öz yapçılarına güvən yoxdur. Çünki birini həbs edirlər burada, o birisi dərs çıxartmır, o birisi yenə yəni, rüşvətini alır, nə kameradan qorxur, nə gizli kamerasından qorxub eləmir. Bu faktdır ki, bunlarla mümkün deyil. Amma oponentinizin dediyi odur ki, indiki halda, yəni hətta onlara şans belə verilib hökumət, onlara bir müddət şans verib, məlum olub ki, bu şansdan yararlana bilmirlər. İndi səmimi müxalifətin ortaya çıxması lazımdır, səmimi müxalifət kömək etməlidir dövlətə, prezidentə. Sizcə, müxalifət bunu etməlidirmi ümumilikdə, yoxsa adı üstündə müxalifətin işi təftiş etmək və əksinə qüsurları göstərmək və yardımdan daha çox müxalif mövqedə durmaqdır? Bilirsiniz, Sevinç xanım, əslində təbii ki, siyasi müxalifətin iki ədəbi hakimiyyətə gəlmədi və hakimiyyətin zəifləməsi siyasi müxalifətin maraqlarına cavab verir. Amma burada bir məsələ var. Əgər, belə deyək, artıq yap belə, həmən o 5-ci kolonun bir strukturuna çevrilibsə və artıq o dövlətin, dövlətçiliyin əleyhinə işləyirsə, bu artıq, yəni artıq başqa mətləblərdən xəbər. Məsələn, müxalifət deyil. Məsələn, hətta hakimiyyətin o radikal kəsim adlandırıq müxalifəti. Pandemiya, mart ayından pandemiya şəraitindəyik. Bütün qaydalara rəyat elədilər. Qarabağ bu məsələsində, bu toz məsələsində dəstək verdi. Baxmayaraq ki, orada bir-iki dənə uyğunsuz cümlə vardı. Ona rəğmən, AK Partiyalar bizdə təki vətən üçün buna imza atdıq. Bu məsələlərdə, bu icra hakimiyyətlərin həbslərinin həmişə bəyan eləmişik dövlətin yanında. Bütün bu məsələ, yəni müxalifət son müddətdə, yəni ki, bütün məsələlərdə dövlətin yanında, dövlətin yanında olmayan yapdır, iqtidar partiyası. Bütün problemlər də o partiyadan gəlir, onun bütün məmur şəbəkəsindən. Sevinç xanım, baxın, bu yaxınlarda nə oldu? Burada bir Azərbaycan-Türkiyə yaxınlaşmasını biz görürük. Ən yüksək səviyyədə, ən Türkiyədə bütün səviyyələrdə müxalifət partiya belə liderlər səviyyəsində Azərbaycanda bu Tovuz çatışmasına dəstək verdi. İlk olaraq Azərbaycan-Türkiyə hərbi, bu qədər hərbi geniş miqyaslı bir təlimlər oldu, heç vaxt tarixdə olmamış. Azərbaycan bir neçə regionda, Naxçıvanda artıq ikinci hərbi təlimlərdir Türkiyənin Azərbaycan arasında. Və bütün bu
belə deyək, bu Azərbaycan hakimiyyəti artıq rəsmən prezident İlham Əliyev səviyyəsində olsun. Etiraz elədi Putinə, Şoyquya etirazlar olundu, xarici işlər naziri Lavrova, məsələn mən bir vice spikerin bu yaxınlarda çıxışını gördüm, onun etiraz oldu, yapın vice Ziyafət Əsgərovun. Yəni ki bu məsələlərdə bu bizi müsbət baxımdan yaxşı mənu təəccübləndirdi ki, nəhayət ki Rusiyanın illərdir apardığı destruktiv mövqeyini Azərbaycan hakimiyyəti açıq şəkildə, rəsmi şəkildə etirazını bildirməyə başladı. Amma paralel olaraq nə olur? Sumqayıtda Türkiyə bayrağı endirmə cəhdi gördü. Bərdədə Türkiyə bayrağı endirirdi. Niyə indiyə qədər Sumqayıtın və Bərdənin icra hakimiyyətlərinə soruşulmuyor ki, nələr baş verir? Va, mən buradan deyirəm, xəbərlər yayılır ki, Sumqayıtda köhnə şəbəkə anti-Türkiyə təbliğatı aparır. Deyir ki, Türk bizə nə edib, nə edib, indiyə qədər Rus edib. Bu bax buna bunu informasiya kimi deyirəm. Buyurun Dövlət Təhlükəsizlik Xidməti. Araşdırın. Daxili İşlər Nazirliyi araşdırın. Kimlər bunu edir? Bunun başında kimlər durur? Eynən orduda, ordu olduğu üçün biz çox şey demək istəmirəm, amma araşdırın nələr baş verir? Hansı sabotajlar baş verir? Kimlər nəsə bax bu yaxınları bu orada bu xoşa gəlməz bir ola bilirsiniz. Orduya bir sevgi, yenidən bir sevgi yaranıb Azərbaycan xalqında. Nə ehtiyacı var idi axı onun? Bu nə ehtiyac vardı o həmən o bir saatın həbs edilməsində iştirak edən o bizim zabitlərimizin, gizirlərimizin işlərindən xaric edilməsi. Uzaq başı nəsə səhvlərini cəzalandırardınız və bunun belə yayılması nə ehtiyac vardı? Bütün bunlar mənə elə gəlir ki, Sevinç xanım araşdırılmalıdır ciddi şəkildə və mən başa düşürəm, mən başa düşürəm, bəli, illərdir bu adamlar kök atıb, 30 ildir bu adamlar dövləti idarə ediblər. Dövlətin de facto 2-ci, 3-cü, 4-cü, 5-ci adamları olub. Birdən-birə bunları və bunların öz diləcə tayfalarını asan deyil. Amma bugün tezisə sabah gec ola bilər, Leninin məşhur ifadəsi var. Gec ola bilər, Sevinç xanım. Bu həll edilməlidir. Biz DTX-dan növbəti əməliyyatlar gözləyirik və daha üst səviyyədə əməliyyatlar gözləyirik və ikinci mən bunu deyim. Burada düzdür, biz də yenilənmənin, yeni konfigurasiyanın tərəfdarıq, amma Sevinç xanım, yenilər də gəlib köynələr kimi olacaqsa, artıq bu heç nə dəyişməyəcək əslində. Və əslində köynələrin əlində bayraq verəcək ki, görürsünüz, dediyiniz yenilər buydu. Yeni tənəsiz gedir, nə bilim, pandemiyada gedir, kebab yiyir. Və yaxud yeni deputatlar ağızlarına su alıb oturublar, nə ilə məşğuldar çəkir və biri, nə bilim, tostoran alverisi, biri matarolleri, nə bilim, birinə oturub, orada biz olanı ümumiyyətlə görmürük. Nə inirlər, nə danışırlar, nə edirlər. Və yaxud burada, bilirsiniz, bu köynə konfigurasiya hamısı məlumdur ki, Rusiyanın buradakı partnominklaturası idi. Moskvaya bağlı, Moskvadan medallar, ordenlər alan adamları idi hamısı. Ramiz Mehdiyevlər, Əli Həsənovlar, Siyavuş, Novruzovlar, Nəcməddin Sadaqovlar illərdir Rusiyada medallar alıb ordenlər alır. Bu Rusiyanın, biz bəli, Rusiyanın tör-töküntülərindən xilas edilməliyik. Amma Rusiyanın tör-töküntülərindən xilas edəcəksə onların yerinə FETÖ-nün tör-töküntüləri gələcəcə Sevinç xanım. Bu artıq ciddi siqnaldır. Bizdə xəbərlər var. Sevinç xanım, Azərbaycanda FETÖ ayaq açmaqdadır. FETÖ güclənməkdədir. Dövlət olaraq biz əgər Rusun tör-töküntüsünə xilas olunub, burada Amerikanın tör-töküntüsünə, Mərkəzi Kəşfiyyat İdarəsinin, FSB-nin QRU-nun tör-töküntüsünə xilas olunub, Mərkəzi Kəşfiyyat İdarəsinin tör-töküntüsü gəlib bu ölkəyə sahibləncəcə, onda heç nə düzəlməyəcək. Həqiqətən də dövlət milli qüvvələrə, fərq etməz, iqtidarda da ola bilər, müxalifətdə də ola bilər, bir tərəf də ola bilər, Türkiyəni götürək. Türkiyənin həmən o hərbi qiyamında MHP yanında olmasaydı, Erdoğan taleyi necə ola bilərdi? Ülkücülər meydanlara çıxmasaydı, MHP-yə, belə deyək, Baxçeləyə nə münasibətdə o generallar Erdoğan yanında olmasaydı, indi Türkiyədə hansı vəziyyət yarana bilərdi? Xomeyni kimi gülən təyyarə ilə gəlib Türkiyənin xilaskarı kimi olasıydı. Bunun maraqlı məqamdır elə. Bir çox ekspertlər də deyir bunu Azər bəy ki, yəni yağışdan çıxıb yağmura düşmək məsələsi var. Bir, bu qorxulu tendensiyadır ki, yəni yenilər gələn yenilərdən də hələ ki tam belə not verə bilmirik. Çünki müddət azdır, amma bəzilərinin əməlləri bizə heç də o qədər pozitiv rəylər verməyə imkan vermir. Yağışdan çıxıb yağmura düşməyək deyə, yəni
yeniler köhnelere aratmasın diye ne etmeliyik bu bir. İkinci bir tərəfdən də Ramiz Mehdiyev direnişi də var ortada. Yəni Ramiz Mehdiyev xəfifə alınacaq figur deyil bir. Verdiyi bəyanatlar sıradan bəyanatlar deyil. O 4 bəyanatı bu 2. Üçüncüsü bu artıq yeni verdiyi bəyanatlarla, hədələrlə faktları aşkarlayaram, elə deyərəm ki, respublikadan çıxarlar, üzləri qalmaz burada durmağa dediyi adamlarla bağlı da əlində informasiyalar, faktlar olduğunu nəzərə alanda təhlükəli bir durumdadır mı Azərbaycan indiki məqamda? Bəli. Təhlükəli durumdadır. Niyə? Çünki Ramiz Mehdiyev balaca adam deyil. Onun əlində təbiidir ki, yetərincə resurs var ki, xüsusən də hakimiyyətin üst eşalonunda olan, parlamentdə illərdir təmsil olunmuş, yaxud da ki, ayrı-ayrı dövlət strukturlarını yerlərdə təmsil etmiş adamlarla bağlı informasiya açıqlayıb onları şantaj etsin. Yəni, o bunu edə bilər. Mənə elə gəlir. Çünki istər-istəməz bu adam... Biz elə gözümüzü açandan az qala orada görmüşük də vəzifədə. Yəni bu adamı da bilməyib kim biləcək. Hə, yəni bunun əlindən keçib bütün informasiyalar, bu bütün o çəki düzən bu verib, yaxud da ki xətti bu müəyyənləşdirir və s. Mən o baxımdan düşünürəm ki, bəli, onun şantaj etmə imkanları az deyil. Lakin bundan qurtuluş yolu da yox deyil. Qurtuluş nədədir? Qurtuluş ondadır ki, prezident axı islahat kursu götürür. Yenilənmə kursu götürür. Yeni kadrlar irəli çəkilir. Siz indi fikir verin. Bax, 3-5 nəfər tutaq ki, danışan deputatlar var təzələrin arasında. Onları nə ilə şantaj eləyəcək Ramiz Mehdiyev? Heç nə ilə. Tutaq ki, Heydər Əliyev fondunda işləyib bir müddət adam, yaxud birinci xanımın, Mehriban xanımın ətrafında hansısa bir vəzifəni daşıyıb, gəlib indi olub parlamentin üzvü. Korrupsiyaya bulaşmayıb. Təmizdir dosyası. Yəni, sicili tərtəmiz. Açırsan, ola bilər naxşıdır, ola bilər işini yetərincə yerinə yetirə bilmir. Amma qurdalayanda, eşəliyəndə çıxır, heç nə yoxdur arxasında. O cür adamlar. Bu bir. İkincisi, mənə elə gəl ki, indiki mərhələdə hakimiyyətin müxalifətə əl uzatmasını nəzərə alaraq, biz belə bir təkliflə də çıxış eləyə bilərik ki, müxalifətin içində olan, həqiqətən də sırf şəxsi siyasi iddiaları uğrunda deyil, Azərbaycanın düzəlməsi uğrunda çarpışan o adamlardan da istifadə etmək lazımdır. Niyə məsələn hansısa rayonda tutaq ki, bu xüsusən də xalq hərəkatından çıxmış o təmiz, şəffaf, kristal adamlar var. Niyə onları məsələn irəli çəkməyik? Məktəbə direktor qoyaq, nə bilim, hansısa icra hakimiyyətinin başçısı qoyaq, nə bilim, haradasa bir vəzifəni ona tapşıraq ki, qardaş, sən vaxt el arasında sənə deyirlər ki, sən rüşvət almazsan, sən əyri yol getməzsən, hamı səni belə qəbul eləyir. Və sən indi bu saat dövlətə lazımsan, gəl tök daşı ətəyindən siyasi iddialarını qoy bir kənara, demirik gəl yapın üzvü ol filan, sadəcə olaraq gəl bu vəzifəni də sən icra elə. Niyə olmasın ki? Yəni burada bizim hamımızın prezident başda olmanın məqsədi nədir? Azərbaycanı vəziyyətdən çıxarmaq. Pandemiya bir tərəfdən, torpaqlarımızın işğal altında olması ikinci tərəfdən, pandemiyanın vurduğu iqtisadi zərərlər üçüncü tərəfdən. Yəni, bilirsiniz, vəziyyət elədir ki, bu saat əl-ələ verib qurtulmaq lazımdır. Ona görə də Ramiz Mehdiyev kimi adamlar doğrudan da iddia etdikləri kimi dövlət adamıdırlarsa, bu mərhələdə susub bir kənarda oturmalıdırlar. Oturacaqlarmı sizcə? Oturmayacaq, amma oturmalıdır. Oturmayacağı təqdirdə mən əminəm ki, İlham Əliyevin gücü çatacaq ki, onu otursun. Niyə? Çünki İlham Əliyev, siz xatırlayın ki, Ramiz Mehdiyevi də, Ramil Usubovu da, yəni də bir xeyli adamları ki, yola salanda hörmət izzətlə yola saldı. Ordin verdi, medal verdi, nə bilim, təşəkkür elədi, dövlət işini. Görüşdü. Yəni, müdrik insan bundan hesabını götürməli idi. Məsələn, Ramiz Mehdiyev deməli idi ki, mən cənab prezident məsləhət bildi ki, yəni, get dincəl. Sən artıq yaşlanmısan, dövlətə xidmətlər eləmirsən, çox sağ ol, bura qədər birlikdə gəldik, indi bu yeri başqasına vermək. Ramiz Mehdiyev əslində akademiyaya prezident getməklə səhvini etdi. Etməməli idi onu. Mən o vaxt da onun haqqında bir yaxşı yazı da yazmışdım, sonraki mərhələdə az keçəndən sonra təəccübümü ifadə elədim ki, bu ora niyə getdi? Dincəlməyə getməli idi. Ramiz Usubov da həmçinin. Dincəlməyə getmək lazımdır. Yəni, bu adamlar indi, düzdür, Ramiz Usubovun ortalıqda nəsə qarışdırdığı haqqında bilgi yoxdur, amma Ramiz Mehdiyev, bu toy əhvalatı filan fəsməkan öz yerində, amma adam gələn kimi akademiyaya nazirləri yığdı başına. Sanki bu kimdirsə, birincisi mən o nazirlərə təəccüb elədim ki, siz niyə gedib onun başına yığışırsınız? Siz başına yığışacağınız iki nəfər var bu ölkədə. Prezident, baş nazir.
Siz nazirləri başqa adam yığa bilməz. Bir də gedib parlamentdə hesabat verə bilərsiniz. Yəni sizi hansısa akademiya prezidenti, nə bilim, hansısa universitet rektoru başına yığır və siz də qaça-qaça gedib oturursunuz onun qarşısında. Olmamalı idi. Səhv orada buraxıldı. Ona görə də mən düşünürəm. İndiki mərhələdə. Birincisi, Ramiz Mehdiyev mənə elə gəlir ki, bu mərhələdə artıq dayanmalıdır. Özü də fikirləşməlidir ki, batdıqca batacaq. Çünki xalqdan ona dəstək heç vaxt olmayıb, olan da deyil. Baxın, o maraqlı məqamdır. Mən elə oponentinizdən onu soruşmaq istəyirəm. Azər bəy hesab eləyir ki, indiki məqamda çıxış yolu odur ki, baxın, elə xalq hərəkatından gələn şəxslərin qabağa çəkilməsi, təmiz imici olan şəxslərin qabağa çəkilməsi məsələsi var. Yəcə də Ramiz Mehdiyevin başlatdığı bu səlib yürüşünə bənzər açıqlamaların qarşısının alınması üçün də müəyyən vasitələr olmalıdır. Daha təmiz karyerası, təmiz sicili olan adamlar ön plana çıxarılmalıdır. Sizin fikriniz necədir? Yəni bu qarqaşanın, bu qarışıqlığın bu sizin də az öncə dediyiniz kimi Rıza Talıbov səviyyəsində olan bu tipdə adamların baş qaldırışlarının qarşısını almağın çıxış yolu nədən ibarətdir? Nə etmək lazımdır ki, biz köklənək Qarabağa, biz Qarabağ deyirik, orada ermənilər gəlirlər, Şuşaya köçürülürlər, Livan erməniləri və s. Bu boyda təhlükəmiz olan vaxt biz fikirləşirik ki, görək Ramiz Mehdiyev yenə nə yazacaq, görək kimi şantaj eləyəcək. Ya bundan çıxış yolu nədir əhəd bəy sizcə? Bilirsiniz Sənc xan, bundan çıxış yolu dövlətlə xalqın bütövləşməsi. Dövlət, xalq, müxalifət bütövləşməsi. Yəni ki, fərq etməz mən hansı xalq hərəkətindən çıxmısan, ya çıxmamısan, onu yəni ki, mən elə gəl, belə bölmək lazım deyil. Məncə bu artıq istər-istəməz bilirsiniz bu biologiyadır, fizikadır. Yox, mən onu misal olaraq dedim. Yəni, məsələn, yeniləşmə artıq gedir. Amma məsələn, Azər bəy dedi ki, o yeni nazirlər niyə getdilər Ramiz Mehdiyevin yanında? Mən deyim, niyə? Ona görə ki, yox, çünki siyasi təcrübələri yoxdur. Çünki, məsələn, təbii ki, sən siyasi təcrübən olsaydın, məsəl üçün, belə mən nazirlik olsaydılar, mən gedib heç vaxt oturmam, mən siyasi təcrübəli adamam. Doğru, sən nazirlik Elmir Akademiyasının qabağında nə işin var? Siyasi təcrübə, Ramiz müəllim qaça-qaça gedib. Yəni, mən deyim, əgər belə köhnə qurtları, siz yeni, amma belə deyək, quzularla əvəz edəcək. Sizsə, siz o yeni quzulara nazir də verə bilərsiniz, baş nazir də verə bilərsiniz. Neysiz və o köynə qurtlar o yeni quzuları yiyəcək. O yeni quzuları yisinlər, mənim o dəxli yoxdur. Mən o yeni quzuların siyasi taliyi mənim umurumda deyil. Yiyirsə deməli, yiyməyə layiqdir. Dövlət yiyiləcək. Mən Rusiyanın qeyri-rəsmi 30 ildə general qubernatorunu yenidən revanş alıb, burada Azərbaycanı Sumqayıtı təbliğat gedir. Türk bizə niyə yiyib, neyir bizə Rus eləyib. Burada təzdən Rusun gəlməsini, təzdən burada Rusun söz sahib gördünüz də Belarusun neynədilər. Lukaşenko bir-iki dəfə kəllə atdı, xalqın o apolitik xalqın əli ilə o pafoslu şüarlarla Lukaşenkonu atdılar Putinin qucağına. Azərbaycanda təzdən o xalqın o səmimi etirazı, necə Qarabağ mitingi, səmimi etirazı nəyə çevirdilər, girdilər parlamentdə. Mən səmin edirəm, 1-2 saatdə o miting davam eləsəydi, o tam başqa vəziyyətdə. Orada Qarabağ mitingindən başqa mitingə çevriləsiydi. Yəni ki, necə onu bilərəkdən həmən o 5-ci kolonu elədi, o insanın 95%-99% orada çıxan insan səmimi hissələrindən istifadə elədilər. Qarşı alındı amma. Amma yenə bir az da geciksəydi, başqa cür olasıydı. Elə də həmən o səmimi etirazından istifadə eləyib, təzdən o Rusiyanın general qubernatorlarının burada revanş alıb, o tayfa təfəkkürlü adamların burada revanş alıb Azərbaycanı Putinin qucaq açması məni maraqlandır. Yoxsa köhnə qurdu, yeni cavan quzunu yeməsi yox. Mən ona görəm, dövlət bu baxımdan, dövlət yeniləşməlidir, amma dövlət siyasi təcrübəli, milli və siyasi təcrübəli adamları yerə qoymalıdır. Yoxsa hər Rusdan qurtulub, FETÖ-nun qucağına düşməməliyik biz və yaxud başqa dövlətlərin qucağına düşməməliyik. Mənə o maraqlandırır, mənə o narahatır, mənə Rus bölmələrinin inkişafını, mən özü Rus bölməsini qutarmışam, amma bu olmaz, bu anormallıqdır. Bu qədər yenidən Rus 2 ildir, 5 ildir son dövrə Rus bölmələri burada inkişaf edir. Bu anormallıqdır. Ola bir ölkədə bir dövlət dili olmalıdır. Bir ölkədə 2 dövlət dili ola bilməz. Çünki bu bizi nəyə gətirəcək? Bir ölkədə 2 dövlət dili olacaqsa, birazdan 3-ün, 4-ün, 5-in bu nə eləyəcək? Biz Azərbaycan balacan, yitar ölkədə siz Azərbaycan hara aparırsınız? Təhlükəli məqamlar çoxdur. Mən də elə onu toxunmaq istəyirəm. Yeri gəlmişkən dəyərli tamaşaçılarımız izləyirlər. Amma qınırlar bizi ki, Sevinç xanım, Tofiq Yaqubunu xilas edək. Tofiq Yaqubuna niyə danışmırsınız? Tofiq Yaqublu mövzusunu niyə unutmursunuz? Dəyərli tamaşaçılar, elə bir saat bundan öncə biz Tofiq Yaqublu mövzusu ilə bağlı elə onun yatdığı klinikadan, hal-hazırda müalicə olunduğu klinikadan canlı yayın verdik. Adil Qeybulla bizim efirə qoşuldu Skype üzərindən. Onun durumu ilə bağlı son məlumatları bölüşdü bizimlə ki, nələr gözlənilir, nələr olacaq, nələr var. Biz hamı müraciət edir burada.
Gələn qonaqlarımızın hər biri Tofiq Yaqublu mövzusu ilə bağlı danışır. Biz də təbii ki bizim eks əməkdaşımızdır. Sevdiyimiz siyasi simalardan biridir və biz onun azadlığa çıxmasını təbii ki istəyirik. Belə mən qonaqlarımızla da o barədə danışacağam. Tofiq Yaqublu mövzusu bizim üçün prioritetdir. Siz o baxımdan narahat olmayın, amma xahişimiz odur ki verişimizi də paylaşın ki bu maraqlı müzakirəni daha çox tamaşaçımız izləyə bilsin. Baxın, tamaşaçılarımız həm də soruşurlar ki Azər bəy, o mövzuya da toxunacaq, Tofiq Yaqublu mövzusunun detallarına da toxunacaq. Deyirlər ki biz 30 ilimizi verdik geridə. İndən belə islahatlar gedir. Baxın, Rasim Əliyev adlı tamaşaçımız yazır. İslahatlar getsin, amma bizim 30 ilimizi, illərimizi, uşaqlarımızın itirilən gələcəyini, təhsildəki uğursuzluqlarımızı, korrupsiyada çürüyən ömrümüzü kim geri qaytaracaq? Hə, çıxan can geri dönməz. O da doğru. Gedən getdi. Yəni, əgər biz bu son 30 ildə, yəni müstəqillik dönəmində deyək də, 30-da deyək, 29 il, nələrisə itirmişiksə itirmişik. Onu qaytara bilməyəcək. Bizim qaytara biləcəyimiz tək bir şey var. O da Ermənistanın işğalı altındakı torpaqlarımızdır. Bunun üçün mən düşünürəm ki, Azərbaycandakı ictimai, siyasi bütün qüvvələrin mövqeyi eynidir. Bəli. Yəni, radikalların əksəriyyətinin də o müəyyən o qara güruhu hissəsini çıxma şərti ilə, yəni hamımız ona köklənmişik ki, o torpaq geri qayıtsın. Biz nə itirmişiksə, qurbandır. Yəni, tək o torpaq qayıtsın. Bu bir. İkincisi, keçənə güzəş deyərlər. Əgər biz keçmişə taxılıb qalsaq, irəli gedə bilməyəcəyik. Keçmişi heç kim dəyişə bilmir. Mümkün deyil də, yəni bu heç cür. Ona görə də mən elə gəl irəli baxmaq lazımdır. İndiki mərhələdə gəl, Prezident İlham Əliyev bu islahatlar kursunda qətiyyət nümayiş etdirirsə, təbii ki, burada səhvlər də olacaq, yanlış kadrlar da olacaq, o Əhəd bəyin sözü ilə desək, quzu nazirlər də olacaq, yaxud da ki, parlamenti buraxıb təzədən ora təsadüfi adamları, yaxud da ki, o buraxılmalı adamları dürtüşdürənlər də olacaq. Amma bunların hamısını mərhələ-mərhələ təmizləyəcəyik. Yəni, hamımız əl-ələ verib eləyəcəyik bunu. Prezident başlatıb bu prosesi, biz də vətəndaş olaraq dəstək verəcəyik. Və ümumiyyətlə, mən düşünürəm ki, insanlarımız keçmişdə belə oldu, elə oldu. Yapon təfəkkürü ilə biraz davranaq. Azərbaycanlıyıq, amma Yapon təfəkkürü. Yaponlar nə edir? Problem varsa, araşdırmağa başlamırlar ki, niyə problem var? Əvvəl onu həll eləyirlər. Anında həll eləyirlər ki, o düz yola çıxsınlar, rahatlığa çıxsınlar, ondan sonra başlayırlar araşdırmağa ki, o problem niyə baş vermişdi. Yəni, ona görə mən düşünürəm ki, biz də o cür davranaq. Yəni, biz o düz yola çıxmağın ərəfəsindəyik. Prezident bu addımları atır, vətəndaş da təşəbbüskarlıq eləməlidir. Bax, mən nə deyirəm? Deyirəm ki, prezident əgər bir rayona yeni icra başçısı göndərirsə, o icra başçısının üzərində xalqın nəzarəti olmalıdır. Yəni, insan düşünməmək ki, mən ondan şikayət eləməyim. Əgər bir qüsura yol verirsə, prezidentin saytına girib şikayət eləmək olar. Orada da düzdür bir problem var. İndi mən başıma gəlib deyirəm, orada şikayət edirsən, o məktublarla işləyənlər də hələ ki, onları da islah eləmək lazımdır, mənə elə gəlir. Çünki gizlədirlər, çatdırmırlar və s. o problemdir. Ona görə mən düşünüm. Bir də ki, bu Tofiq Yaqublu ilə bağlı, indi yeri gəldi deyim, mən dünənləri bir status yazmışdım Tofiq Yaqublu ilə bağlı ki, bu məsələni qafatmaq lazımdır. Niyə? Çünki Azərbaycanın bu qədər dərdi, səri, problemi varkən biz bir nəfərin üzərinə fokuslanmışıq. Niyə fokuslanmışıq? Ona görə ki, siz dediniz. Bu adam, indi mən şəxsən onu tanımıram. Şəxsi belə tanışdığımız, belə ictimai olaraq tanıyıram əlbəttə ki, mətbuatdan filan. Yəni, bir yaxşı tanıyıram. Şəxsən təmasım olmayıb. Yəni, o baxımdan deyirəm. Yəni, bu adamın üzərinə bu qədər fokuslanıbsa millət, onu həbsə atan adam bir başına döyməlidir ki, mən nə iləmişəm? Millətin bu boyda dərdi, səri var, problemi var, pandemiya bir yandan, insanlar gərginlik içində, həyəcan içində. Sən niyə bu pası ötürürsən bunlara? İlqar Məmmədov, mən dünən yazmışdım statusunda, İlqar Məmmədovla bağlı. İllərlə biz İlqar Məmmədovu tənqid elədik. Sonra nə oldu? Dövlət onu həbsdən buraxdı, kompensasiya verdi. İndi mən Azər Əsrət nə edəməliyəm? Mən niyə o İlqar Məmmədovu tənqid eləyirdim? Niyə mənim dövlətimin məhkəməsi məni inandırmış ki, onu haqlı həbs eləyiblər? İndi bax, mənim günahım nədir burada? Ona görə də Tofiq Yaqublunun məsələsində də bizi elə oynatmasınlar. Buraxsınlar adamı, çıxsın, getsin. Və bir də Əhəd bəyin sözünün qüvvət, mən bir status yazmışam ki, bunu açıb buraxmaq lazımdır. İfadəni bu cür yazmışam. Ola bilər qüsurludur, yaxud birilərə altına yazıb ki, it özünsün. Nə bilim, sən Tofiq Yaqubluya it deyirsin. Ay, mən niyə it deməliyim ona? Həbsdən buraxmanı açıb buraxmadı da bu ifadə işlədir. Amma onu ifadəni o cür yapışıb fırladan kimdir bilirsiniz? Əhəd bəyin dediyi adamlar. Yəni ortalıqda bir
Vətəndaş razılaşması olmasın. Mən Azərəsdə səmimi şəkildə bu adamın azadlığını istəyirəm. Amma adamlar görür nədən yapışıb. Laf tutaq ki, səhv ifadədir. Bu ola bilər uğursuz ifadə. Ehmalıca mənə deyə bilərsən ki, Azər bəy, bu ifadə biraz belə uyğun deyil. Bəlkə belə də, mən də düzəldərəm. Nə var ki orada, paqonumun zəli düşməyəcək. Mən həbsxanada olmuşam, aç bıraq sözü məşhur sözdür. Orada itə aid heç bir adiyyatı yox. İtə aid heç bir zəncirdə də deyil ki, tofu yalıblı. Tutub onu o zəncirdən açıb bıraxasın. Yəni, söhbət ondan gedir ki, bax, adamlar bu cür sarsaq fikirlərlə baş qatırlar və bizim kimi insanları söylürlər. Bizi də niyə söylürlər? Ona görə ki, mən bayaq dedim. Biz sırf prezidentə sadiq adamlarıq. Yəni bizim üçün qrup, kim gəldi, hansı məmur oradadır, hansı nazir oradadır, bizim üçün bunun əhəmiyyəti yoxdur. Ona görə də bizi hədəfə alırlar. Mən də deyirəm ki, Tofiq Yaqublu kimi adamlarla ictimai rəyi məşğul edənlər islahatları baltalamaqla məşğul olanlardır. Ona görə də prezidentin bu sahədə atacağı addım, o əlbəttə ki, məhkəməyə birbaşa qarışma imkanı yoxdur, amma hüquqi yolları var, hər halda onun yolunu tapıb, Tofiq Yaqublu məsələsini bir dəfəlik qapatmaq. Yəni, o, bilmirəm, avtomobil qəzası nəsə mübahisə zad olub da, deyəsən orada nəsə. Yəni, elə şeyə görə adam tutmurlar axı bu ölkədə. Mən özüm də qəza keçirmişəm, özü də belə, Allah göstərməsin, yəni biraz da düzdür, adam xəsarət zad almayıb, amma narahatlıq çox olub da, məhkəməm də olub. Mən o, çıxıb o qəzadan özüm bir dənə yazı da yazmışdım, üzrxaqlıq eləmişdim ki, mənim günahımdan olub. Yəni, buna görə adam qarşı tərəfdə heç məndən şikayət də eləmədi. Halbuki eləyə bilərdi. Sizin fikriniz necədir Əhəd bəy bu mövzu ilə bağlı? Yəni, nə etmək lazımdır ki? Yəni, baxın, ortada da Tofiq Yaqublu mövzusu kimi Azər bəy deyir, bu mövzuda gündəmi məşğul etmək olmaz əslində. Məsələ odur ki, azadlığa buraxılmalıdır ki, biz başqa mövzularımıza, biz həyatı və ölkəmiz üçün, dövlət üçün əhəmiyyətli olan, həyatı olan digər mövzulara konsantrə ola bilək. Yəni, ora fokuslana bilək. Bunun həlli yolunu necə görürüz? Əhəd bəydən bir üzr istəyirəm, çox artıq dərəcədə, mən xoşlamıram sözü. Deməli, mən bilirsiniz nəyi müşahidə edirəm? Tofiq Yaqublu ilə bağlı hakimiyyətə lap yaxın olan ən qədər adam görürəm ki, Tofiq Yaqubluya azadlıq çıxırırlar. Lazımdır mı İlham Əliyevə bu? Hakimiyyətə lazımdır mı bu ki, onun lap yaxınındakı adamlar bunu desin? Deməli, kimlərsə İlham Əliyevin hakimiyyətini sabotaj eləməklə məşğul. Özdə, biz sizi Tofiq Yaqublu 4 il, 1 il, 2 ay verən hakim kimdir. Ramiz Mirçivin qardaşı oğlu səhv eləmirəmsə. Hə, yəni ki, oradan Ramiz Mirçivin qardaşı oğlu o belə bir qərar verir. Buradan Vasif Talıbın oğlu hədə qorxu gəlir. Və s. və ilahə, yəni biz bu ciddi məsələlərdir. Yenə deyirəm, Sevinç xanım. Burada Azər bəy bu yeniləri dedi ki, bu yeni deputatlar var, bulan heç bir asıllığı yoxdur Ramiz Bey və s. və lap yaxşı, çox gözəl. Və niyə gəlir? Məsələn, bu studiya biz həmişə deyirik ki, köynə bu parlament konfigurasiya olanda həmişə deyirik bu köynələr niyə gəlib müdafiə eləmiriz hakimiyyətini? Yenilər göyə müdafiə edir ki, nə vaxta qədər Fazil Mustafa, Azər Həsrət, Müsal Məmmədov bunları müdafiə edir. Gəlin, bax, Elnur Axıllah verciyib, Tosturan alıverici. Gəlsin, hələ gələcək, bura gəlib mənimlə panemi qaparacaq. O adam siyasətdən S hərfini bilməyən adamdır, onu biznesmen də oturmuşuz parlamda. Niyər arparda ralli təşkilatı? O gəlib, burada mənimlə nə danışacaq? Ümumiyyətə o xanım görürür, ümumiyyətə və digər məsələn, yəni bilirsiniz, amma hakimiyyət dövlə həmməşə İlham Əliyev demirlər, hamısı biz İlham Əliyevini dəstəkləyirik siyasətini, sadiq əskərləriyik və s. Gəlin, gəlin müdafiə eləyin, hakimiyyəti bizə, dəstəkləyirik lideri, niyə müdafiə eləyirik, niyə yoxsunuz, haradasınız, yenə deyirəm, elə yeni köynə gəlib, köynənin də yeninə beləsi gələcəksə, onda heç də dəyişməyəcək, biz bir-birimizi aldadacaq. Yəni, bu dəyişilmə sistem dəyişir, köynələr getməli, amma yenilər sistem baxımdan, ideoloji baxımdan gəlməli, bu yerə dəyişilməli. Baxın, Rəhim Qaziyev həbs edilmişdi bir sözlə. Səhv sözüdür, mən razıyam. Səhv sözüdür. Amma yaşlı adam idi. Rəhim Qaziyev nə təhlükə ola bilər? Onu həbs etdilər, sonra azad elədilər. Bu təqdir alardı. Tofiq Yaqublu mən deyim, yaxşı tanıyam. İdeoloji baxımdan Tofiq Yaqublu fərqli bir adamlarıq. Amma hamı bilir ki, bu adamı şərb böhtən atılıb. Bu adam heç kəsi döyməyib. Niyə onu həbs edirsiniz axı? Nə ehtiyacı var idi? Onu döldür, iki ay bir dənə insidentə görə, şərb böhtən üzə duranlığa görə döldür iki ay vermək. Nə ehtiyacı var idi? Fuad Qəhrəmanlı, Məmməd İbrahim dövlət xəyanatı ilə həbs etdi. Sonra o iki maddəni götürürüz, etirə bilədiniz ki, bu adam vətən xanidir. Azad edin də, Fuad Qəhrəmanlını, Asif Yusufini, Qarabağ vitirandı, barmaqları yoxdur, təzə həbsxanadan çıxmışdı. Niyə həbs etdiniz təzələr? Nə ehtiyacı var? Bu niyə lazımdır bu məsələlər? Bilirsiniz ki, bu məsələlər nə vaxta qədər olacaq?
bu ölkədə gərginlik davam edəcək. Bu ölkədə qarşı durma davam edəcək. Bu digər kataklizm. Mən bilirsiniz necə? Biz ideoloji partiyaya, biz əsəd təfəkkürlü adamla deyirik ki, ölkəmiz dağılsın, biz onun başında duruq. Əgər ölkəmiz, biz hakimiyyətə AK Partiya gələcəksə, bunun hesabını Azərbaycan bir 5 rayonu itirəcəksə, istəmirəm mən elə hakimiyyətə gəlmək, lazım deyil mən elə hakimiyyətə gəlmək. Dövlət, rayon, torpaq olmayandan sonra mən neyirəm o hakimiyyətə? Amma Azərbaycanda bilərəkdən, yenidən bunu etmək istəyənlər var. Biz buna imkan verməməliyik və yenidən bunun da qarşısını ala biləcək güc, vahid güc, administrativ resurs, hakimiyyət de İlham Əliyevdir, Əli Nağıyevdir, Vilayət Eyvazovdur. Müxalifətçilərə yox, gün orada yuxudan acdıran müxalifətçiləri həbs etməyin. Onlar dövlət tərqi bu akulları həbs edin. Aydındır. Mən sizə təbii ki, bu mövzulə bağlı bizim verilişimizin də və müəyyən etdiyimiz vaxtdan da keçdi. Amma hesab edirəm ki, biz bu dəqiqələr ərzində bir saatdan artıq da ki, efirdəyik. Bizi YouTube üzərindən 700-ə yaxın insan, Facebook üzərindən isə 500-ə yaxın insan izləyir canlı-canlı. Və onlar da sizin dediyiniz fikirlərlə bağlı təbii Tofiq bəy azadlıq məsələsidir, hakimiyyət təmizlənməlidir. Bu xəyanətkarlardan fikirlərinizlə razılaşır, dəstək verirlər sizə. Mən sizə təşəkkür edirəm. Efirdə olduğunuz bizimlə və ölkədəki son prosesləri, həm hakimiyyət daxili prosesləri, həm Qarabağ mövzusu ilə bağlı baş verənləri, eyni zamanda hakimiyyət müxalifət münasibətləri ilə bağlı öz fikirlərinizi cəmiyyətə, tamaşaçılarımıza çatdırdığınız üçün minnətdaram. Dəyərli tamaşaçılarımız, sizə də təşəkkür edirik. Bizi diqqətlə dinlədiniz, izlədiniz. Bugünlük canlı debat verilişindən məndən bu qədər. Sabah saat 12-də yenidən bu efirdə gündəmi müzakirə etməyə davam edəcəyik. Hələlik isə sağ olun, salamat qalın.